İranın Ermənistan üzərindən Qarabağa yardım göndərməsi haqqında yayılan görüntülər təcrübəli deyil. İşğal dövründə Xankəndindəki separatçılarla geniş biznes əlaqələr quran Qarabağı pulların yuyulması mərkəzinə çevirən ölkədən bəhs edirik. Burada əsas məqam yüklərin nədən ibarət olmasıdır. Rusiyadan Ermənistana göndərilən hərbi yük, zirehli gödəkçə aparan iki yük maşını Gürcüstan tərəfindən buraxılmadı. Bu xəbərin ardınca İrandan Qarabağa dırnaqarası yardım göndərildiyinə dair görüntülər yayıldı. İstisna deyil ki, İranın yardım adı altında apardığı yük Gürcüstandan buraxılmayan hərbi yükdür. Yaxud həmin zirehli gödəkçələr bu yardımın arasına qarışıb. O da istisna deyil ki, iki tır dolusu zirehli gödəkçə Xankəndindəki separatçıların yaratdığı yeni silahlı qruplaşmalar üçün nəzərdə tutulur. Tovuz döyüşlərində və sonrasında Rusiyadan Ermənistana daşınan hərbi yüklər Gürcüstan icazə vermədiyi üçün İran üzərindən aparılırdı. Görünür, eyni təcrübədən yenidən yararlanırlar. İran yardım adı altında Qarabağa girişi ilə onu işğaldan azad olmuş ərazilərin bərpasına haqlı olaraq yaxın buraxmaq istəməyən Bakıya da mesaj verir.